Evimizin yaxınlığında mayak var idi. Hərbi qüvvələr orada, əskərlər orada xidmət aparırdı. Həmişə gedirdi onların yanına, yemi verirdi, həmişə xahiş edirdi ki, mənə icazə verin, çıxım yuxarıda mayakdan, baxım gəmilərə, hərbi gəmilərə. Söhbət milli qəhrəmanımız Rasim İbrahimovdan gedir. Bacısı Sevdə xanımın da qeyd etdiyi kimi, Rasimin hərbiyə marağı uşaqlıqdan yaranıb. Qeyd edək ki, Rasim İbrahimov 1992-ci ilin iyunun 28-də Tux kəndi istiqamətində gedən döyüşlərdə şəhid olub. 18 aprel 1962-ci ildə Bakı şəhərində neftçi ailəsində anadan olub. Cəmşid Naxçıvanski adına hərbi məktəb bitirdikdən sonra 1983-cü ildə Almaniyaya hərbi xidmətə göndərilib. 1988-ci ildə ölkəyə qayıdan Rasim İbrahimov vətənin dar günündə Füzulidə könüllü özünü müdafiə taboru yaradır və 1992-ci il 28 iyun Tux kəndi uğrunda döyüşə girir. Onlarla düşmən qüvvəsini məhv edən döyüşçülər digər dəstənin gəlib çatmamasından mühasirəyə düşür. Cəsur komandir Rasim İbrahimov döyüşçü dostlarını mühasirədən xilas edir, lakin özü yenidən düşmənin mühasirəsinə düşür. Ermənilərə təslim olmayan Rasim İbrahimov Azərbaycan zabiti heç vaxt düşmənə təslim olmayacaq deyərək özünü qumbara ilə partladır. Elə hünər meydanında şəhadətinə qovuşur. Ezamiyyət vaxtı Rasim 5 il Almaniyada olandan sonra qərar verdi ki, daha hərbi fəaliyyətini davam etdirmək üçün Bakıya gəldi. Burada hərbi komissarlıqda xidmət elədi. Müharibə başlayanda Rasim özü raportla müraciət edərək rəhbərliyə, Müdafiə Nazirliyinin rəhbərliyinə müraciət edərək özü bir tabur yaratmaq istədi. O bunu onunla əsaslandırırdı ki, bugünkü o vaxtki vaxtda çox zəif idi. Hərbi təlimlər zəif idi. Ona görə də Rasim bir peşəkar hərbiçi kimi özünə tabur yaradıb komandir oldu. Qəhrəmanımızın tək oğlu kapitan Nizami İbrahimov onun davamçısıdır. O da vətən müharibəsində fəal iştirak edən hərbi qulluqçularımızdandır və bu gün atası və atası kimi şəhid olmuş qəhrəmanlarımızın qisasını aldığı üçün çox sevinclidir. Özünü də partlatmışdır və yaxınlaşıb onu əsir götürmək, mərmi bitəndən sonra əsir götürmək istəyən 5 nəfər erməni də özünə bir yerdə partlatmışdır. Mən elə qismət oldu ki, aprel ayında da döyüşdə iştirak eləmək nəsib oldu və indi də ikinci müharibəsində də döyüşlərdə iştirak eləmək qismət oldu. Bu döyüşlərdə biz qələbə çaldıq və burada az da olsa mənim də payım oldu. Azərbaycan Respublikası Prezidentinin 16 sentyabr 1994-cü il tarixli 203 saylı fərmanı ilə Rasim İbrahimov Səxavət oğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Qeyd edək ki, Rasim İbrahimov Bakı şəhərinin Şəhidlər xiyabanında dəfn edilib.